yaşıt dostlarla bir məktəbdə mən 10 il təhsil olub yaşad olmuşam. Birinci sinifə qədəm qoyanda bilmirdim dərs nədir, müəllim nədir. Kimisi ağlayır, kimisi gülür, kimisi tanışıyla hey söhbət edir, artıq zəng vurulur. Hamı yerinə uşaqlar söyləyir bir-birinə. Bax, budur sinifə müəllim gəlir, sonra ay uşaqlar bizə söyləyir. Bəzən çalışardım bütün dərslərdən, əla qiymət üçün 4-5 alardım bəzən təmbəlliyə boyun əyərək. Dərsdən iki alıb, dərsdən qalardım. Müəllim hislənib özünü öyərdi. Heyvan çubuğu ilə bizi döyərdi. Bax, belə illər hey ötüşürdü. Uşaqlıq illəri yada düşürdü. Artıq ikinci, dördüncü, onuncu sinif dərslər sona yetir. Sonuncu sinif. Bu ömrü yaşadıq. Olsa da uzun, bizi birincilər təbrikə gəldi. Bizə ad verdilər, şərəfli məzun. Qızım, Zinət, mən sənə o məzun adım. O ada layiq olmağı arzulayıram. Gün o gün olsun ki, qızım, bu məktəbdə sən o məzun adına layiq görülüb, sən sonra o yuxarıdan, ali məktəblərdən gəlsin, qızım. Nəinki müəllimlərin, nəinki valideynlərin, nəinki bütün yaxınların başını həmişə uzaq edəsən. Mən sizin hamıza təşəkkür edirəm, Reza müəllimə. Xoş gəlmişsiniz. Birinci il deyil, bütün tədbirlərimizdə çox fəal iştirak edən balamızdır. Bugün mən Bakıdan gələn xanımıza özlərim təşəkkürümü bildirirəm. Çox sağ olun ki, istedadlı uşaqların seçili başqara çıxarılması istiqamətində dəyərli işlər görürsünüz, təqdimat edirsiniz, uşaqları dəyərləndirirsiniz. Həm öz adımdan, kollektivim adından dərin təşəkkürümü bildirirəm. Zinət balamız bizdə nəinki Uşaq Gənclər İnkişaf Mərkəzində, eyni zamanda öz istedadı ilə Respublikada, yəni İnkişaf Mərkəzinin yolu ilə qalib olduğu mərhələlər olur. Zinət qızım, sən doğrudan da ən yüksək zirvələrə layiqsən, mən balam. Ola bilməzdi ki, mən bugün burada iştirak etməyim. Çox üzürlü hesab edin, cənab başçının qəbulundaydım, yəni çağırmışdı. Müəyyən səbəblər var, bir saat kimi orada oldu. Hətta xanıma bildirdim Zinətin anasına ki, qutarsa da belə gələcəm, narahat olmayın, mütləq Zinəti təbrik eləyəcəm. Amma məqamında, vaxtında gəlmək daha məqsədə uyğundur. Məktəbin direktoruna özlərim təşəkkürümü bildirirəm. Hər günüzə işlərinizdə uğurlar arzulayıram. Səliyən Rəmuşaq Gənclər İnkişaf Mərkəzi olaraq hər zaman sizləri öz tədbirlərimizdə görmək bizə xoşdur. Bütün işlərinizdə qarşıda görüləcək işlərinizdə uğurlar arzulayıram. Var olun. Qoy məktəbin bütün şagirdləri yüksək istedada malik olsunlar, oxusunlar. Azərbaycanımıza, valideynlərinə layiq övladlar olsunlar, sədalara ali məktəblərdən gəlsin. Hər birinizi, Zinət qızım, təbrik edirəm. Buyur bura yaxın, zəhmət olmasa. Ay, biz yolumuz uzaq olur. Sənət canım, qurban. Təbrik edirəm, qızım. Zinət qızım. Ərkən əncəm, buyur. Çünki tralo məhətmalı olacaqsan. Zinətdə səninlə görsəymiş. Kimsə şəhiddir, analar başına dövməsin Allah.
düştü ki tarih dərsində. Ona intidərdim sözlərin üstə. Bircə dərsimə də hazır gəlməzdi. Çox vaxt dayanardı dizlərin üstə. Yoxsa müəllim də səhv edə bilər. Dünyada neçə qın suallar varmış. Bilməzdim tarixdən iki alanlar. Özlərin məvası tarix yazarlar.